Fəxrin yanındakı qızı gördün? Zara'nı. Ayət sağ ol. Hə, gördüm. Nə olub ki? Bilirsən o qız kimdir? Qohumu olar da. Yo. Biz kömək eləyəcəyik ki, onlar qohum olsunlar. Çınar o qız almaq istəyir də Fəxriyə. Hə, evdə qalmaq istəyən onlardır. Onun atası ev axtardı. Ay, sağ ol. Yaxşı deyir. Mən də deyirəm o qız niyə Fəxrin yanında qaldı. Gecə Zara qaldı orada? Bəli. Ay, bərəkallah. Deməli, hadisələr sürətlə inkişaf edir. Seva. Ay, can. Sən mənim canım. Səncə onlardan hansı daha qəşəkdir, Məryəm yoxsa Zara? Düzünü deyim. De. Məncə Məryəm. O qızın qanı acı deyə nəsə mənə yapışmır. Qana qalsa, Məryəmin qanı ondan da acıdır. Mənə də o yapışmır. Akşının bacısı da ona görə gözünə elə görünür. Gözümə elə görünmür. Bacı qardaş ikisi də elədir. Elə bil ikisinin də sifətinə acı biber sürtüblər. Valla, elə əcaib də yeri ki var, çəyirtki oxşuyur. Bu artıq zövq məsələsidir. Mübahisə eləməyin yeri yoxdur. Çay içirsən? Nə bilim, bəlkə də sən haqlısın. Amma mənim zəhləm gedir ki, gözümə elə görünür. Hı-hı. Başqa rəcahdan zək gəlir. Hə, Firam? Hə, indi nəyək? Gəl, biraz gözləyək, telefonu açılmasa gedərəm iş yerinə. Bir-iki saat gözləyək, olmasa gedərəm. Oldu. Nə deyir? Teymur dünəndən azıq eləyib gedib, telefonunu da açmır. Rəngizdən narahat olur da. Olmalıdır da. Teymurdan gözləməzdim. Kişinin üzü bu dəfə sərt dönüb. Cövdət, bəlkə dirəm evi keçirdik sənin uzaqla. Yaşlı adam da, anan da əziyyət çəkir. Vallahi ürəyim ağrıyır deyə. Ciddi sözümdür? Əlbəttə. Yox, tələsməyək. Bugün işini tapım, söhbət edeyim. Görsəm yumuşalmır, onda baxarıq. O, sən iş vermək istəyən qadın var, he? Pis adamdı, amma ərindən ehtiyatdı o. Ola bilsin ki, sonradan o işə əri də girə bilər. Amma əri girdisə bu işə, pulunu qabaqcadan al. Boşa düşmədim, sən nədən danışırsan? Ola, Sərnazın söhbətini eləyəm də, he? Ola, gəlib səni məndən soruşdu. Məndə nəyi var təriflədim, dedim, etibarlı adamdır. Sərvinaz, yəni... Ola, Sərvinaz dərin adı Çınardır. Boşa düşmədim, sən onları hardan tanıyırsan? Onları hardan bilir, biz bir-birimizi tanıyırıq. Ola, bilmir deyə, dedi ki, Faiq adında adam var, tanıyırsan onu. Sən nə dedin? Ola, qorxmayı niyə qorxursan? Dedim ki, yaxşı oğlandı da. Ürəkli oğlandı, əli hər yerə girir. Çınar da orada idi? Yox, tək idi. Ay, Maks, sən nə edəmsən? Maks, mənim evimi yıxmısan ki? Nə olub, ala? Ala, day, nə olacaq? İt də getdi, if də getdi. Ala, Sərvinaz kimdir? O mənə iş verəndir. Onlar uşaq elçi gəlmək istəyən ailədir. Həbə, sənə demişdim axı, əsgər yoldaşım, gəncə, imkanlı ailə. Ay, rəhmətliyin növəsi, bunu vaxtında dedə, hə? Ay, mən hardan bilim sən Çınarı Sərvinazı tanıyırsan? Valla, daha da ki, batırmışam ki. Bütün işin içində zibil qoydun, ey Maks. Valla, neyini mi? Sənə məndən soruşdular, qardaşım haqqında nə deməliyim ki? Nə dedin ki? Valla, hər şey dedim ki, Rusiyada bir yerdə oturmuşuq, yaxşı oğlandı, sözü pütəv oğlandı, vırıb yıxan oğlandı. Valla, nəyi var, onu demişəm də, hə? Daha heç nə.
Mən Çinarın qabağına nətər çıxım. 2 qəpiklik oldu mey. Valla 2 qəpiklik ne oldu ne? Sənin haqqında pis söz deməmişəm ki. Ay zırrama. Bunu bilən mənim qapıma elçi gələ. Valla zırrama özün sən hala. Gördün harada sənə isə bir səhv bırakmışsan. Onlar da duyuq düşüb də. Valla səhvim zadım olmuyor. Her sözümə, hərəkətimə diqqət eləmişəm. Xaveri bir dəfə gördülər, sonra ortaya çıxartmadım ki, birdən səhv eləyər. Piko, mən o qadını yaxşı tanıyıram. Qazdan ayıldı. Görünür, ardısı səhv eləmişsən, xəbərin olmayıb. Oldu, olmadı. Nə oldusa planlar mələdi. Ağlıma gələn bir adam var, o da Cövdətdir. Çuğulladısa, o çuğulladı. Ya, inanmıram. Mən inanıram, başqa variant yoxdur. Valla şübhəm varsa dəqiqləşdirərəm də. Dəqiqləşdir. Olsa basıb gözünü çıxardacaq. Gel elə burada oturaq. Mən belə oturum, üzüm görünməz. Niyə? Üzün görünəndə nə olur ki? İstəmirəm Sərvinaz məni görsün. Gələndə də çıx söhbətini elə, sonra qayıt. Niyə? Birlikdə gələndə nə olur ki? Bilirsən, Ayşərgin, o vaxt klinikada o videonu götürməyimizi Sərvinaz hardansa öyrənmişdi ki, onu mənə sən demisən. Buy. Hardan öyrənmişdi ki? Bilmirəm. Hardan öyrənmişdisə, məni danladı. Sənin haqqında da biraz incik danışdı. Ay qız, fikir verməyə. İnan, bəlkə də Sərvinaz onu çoxdan unub. Məni fikirləşdirən ayrı şeydir. Sərvinaz məni niyə bura çağırır? Yəqin burada işi olub da, ona görə. Onun burada nə iş ola bilər ki? Mən bura gəlmişəm, bir dəfə olmuşam qabaq bura. Bilsən burada kim işləyir? O, Cövdətin yanına qız gəlmişdi, xəstəxanada yatanda. Sevir. Ay, sağ ol. Bax, o burada işləyir. Axı, Sərvinazın ona xoşu gəlmirdi. Onun nə iş ola bilər ondan? Ona görə deyirəm ki, hər şeyə fikir vermə. Sərvinazın marağı var deyə Sevilin yanına gələ bilir. Fəridə Şərqiyə ilə Bakıya gələ bilmir. O deyir, gəldi. Adın çək qulağını bur. Sevil xanım. Salam Ayşərgi. Əleykəssalam Sevil, necəsən? Sağ ol, yaxşıyam. Fəxriyə görə gəlmisən? Yox, Fəxri buradadır ki. Salam əleyküm, xəbərin yoxdur. Nədən? Fəxrini bıçaqlayıblar da, neçə gündür buradadır. Nə danışırsan? Valla. Bugünə sabaha çıxmalıdır. Harada olub, kimdən dalaşıb, kim vurub? Onu gələndə Sərvinaz xanımın özündən soruşarsan. Hə, amma dedin yaxşıdır də indi. Hə, həkim elə deyir. Tək olsun, tək olsun. Səndən xeyr olar. Məndə yenəsə bir işim var idi. Yox, Bakıdaydım burada. Sərvinaz xanım zəng elədi. Dedi ki, dura gəlirəm, səndən işim var. Ona görə buradayım. Səni gördüm, dedim bir hal əhval tutum. Çox sağ ol. Hörmətin artıq olsun. Məni bir işin yoxdursa, mən gedim gecikirəm. Fəridə. Xəbərin var, Fəxrini bıçaqlayıblar. Bıçaqlayıblar? Hə, indicə Sevil dedi. Neyniyək? Gidək deyək, yoxsa Sərvinazı gözləyək? Görəsən gec gələr. Məncə yox, indilərdə gəlməlidir. Onda gəl, biraz gözləyək. Gəlməsə, onda gedərik. Şşt, gözləyək. Thank you.
Salam gözəl xanım. Necəsən? Çox sağ olun Sevil xanım. Nə yaxşı tez gəldiniz. Nəsə narahat görsənirsən. Bir xahiş eləmək istəyirəm sizdən. Mənim də sənə bir sualım var. Gəl görüm. Özün Fəxriyə ilə getmək istəyirsən, axşam da yenə vurub yatızdırırsan. Sənin hərəkətini, məntiqini başa düşmədi mi? Sevil xanım, elə onu danışmaq üçün gəlmişəm. Buyur de. Fəxri sizdən soruşanda İynənin mənim xahiş elədiyimi olarmı ki, ona deməyəsiz? Demərəm, amma sənin hərəkətini, məntiqini başa düşmədim axı. Niyə vurdurdun İynəni? Zaram. Sən söhbətinin içində nə varsa, hər şey olduğu kimi de mənə. Mən başqası deyiləm, sənin elçiliyin mənim evimdə olacaq. Hə, ev üçün ata nişanlımdan xahiş eləyib. Məryəm məsələsindən də xəbərdaram. Hər şeyi yerli yataqlı bilirəm. Nə məsələdir? Elə Məryəm üçün xahiş elədim. Axşam Məryəm gəlir də istəmədim görsünlər. Ha. Sən dərsindən beşsən ki. Gə gedək. Ay, maşallah, həmişə ayaq üstə. Necəsən? Salam, Sevil xanım. Əleyküm, salam. Özünü necə istəyirsən, necə yatmısan? Sevil xanım. Bəli. Axşam mənə nəyinə vurdular? Narahat yatmısan? Yox, əksinə. Dünyadan xəbərim olmayıb, heç elə yatmazdım. Bəs belə olmalıdır da, ağrı kəsicidir. Əməliyyatdan sonra bütün xəstələrə vurulur ki, gecəni rahat yatasız. Ümumiyyətcə, orqanizmda bərpa prosesi gecələr daha yaxşı gedir. Ona görə də nə qədər çox yatsam, bir o qədər yaxşıdır. Salam, həkim. Salam, xanım. Siz də zəhmət olmasa nəzarət edin, xəstə çox ayaq üstə qalmasın. Baş üstə. Nəyəsə ehtiyacın var? Yox, çox sağ olun. Nəsə lazım olsa xəbər edin, buradayım. Oldu. Yastığı yüngül olsun.